Salam dəyərli həmkarlar, xoş gördük hər birinizi. 30 avqust tarixində keçirilən müəllimlərin ilk sertifikasiya imtihanından bəzi suallar yenidən əlimizdədir. Bundan əvvəl bir video paylaşmışdıq və həmin videoda suallardan 8-ini paylaşmışdım mən. Və ola bilsin yenə deyirəm, dünənki videomda da demişdim, sualların yanlış variantları bəzən şərt olaraq artırırıq. Çünki müəllimlərimizin yadında dəqiqliyinlə qalmaya bilər, amma sual və düzgün variantlar demək olar ki, olduğu kimidir. Və vaxt itirməyə keçək suallarımızın izahına. İlk sualda bizdən soruşur ki, deməli, sözlər verib, sözləri arzul olaraq hansı hərflər artırılmalıdır? Deməli, diqqət yetirsək, aşpaz sözündə yəni p samit artırılır, yəni p yazılmalıdır. Qeyd olunub, p samiti. Zambax sözündə isə n samiti yazılır. Aşpaz, zambax. Deməli, cavabımız C variantıdır. Növbəti sualda verilmiş sözlərdən birində la qoşması və ya çıxışlı qal şəkilçisi olduğunu dəqiq söyləmək olar. Belə bir sual var, dəqiq söyləmək olar. Baxaq görək, deməli, biz babamdan sözünə diqqət yetirsək, bunu həm çıxışlı qalda, həm də deməli, la qoşmasından düşünmək olar. Babamdan aldı formasında yazsaq, tələffüzdə babamdan aldı şəklində tələffüz olunar. Bir də babamla almışam desək, babamla almışam. Hər ikisinin, yəni la qoşması və yaxud da çıxışlı qal şəkilçisi babam sözünü artırıldıqda, hər ikisinin tələffüzündə nan şəklində bir tələffüz meydana çıxır. Və B variantında dənizlə verilib. Məsələn, deyə bilərik ki, dənizlə gəldim. Bax, bu şəkilçi burada tələffüzdə nən şəklində tələffüz olunur. Şəkilçi demək, daha doğrusu qoşma. Nən şəklində tələffüz olunur. Amma çıxışlı qalda işlətsək, dənizdən gəlmişəm. Onu dənizlə şəklində tələffüz etmək olmaz. Çünki çıxışlı qalı şəkilçisi dandən söz sonu m və n samitləri ilə bitən sözlərdə deməli, nanlən şəklində tələffüz olunur. Cavabımız B variantıdır. Burada dəqiq söyləmək olar ki, la qoşmadır. Yəni, çıxışlı qalda deyil. C variantında nənəmdən aldım və yaxud da nənəmlə aldım şəklində yazılır. Hər ikisinin tələffüzü nanlən şəklindədir. Məndən almışdı və yaxud da mənlə almışdı yazsaq, hər ikisinin tələffüzü məndən şəklindədir. Yəni, həm la qoşması kimi, həm də çıxışlı qal şəkilçisi kimi düşünülür digər variantlar. Sonra növbəti sualımıza baxaq. Tapıltı sözünün fonetik təhlində səhvi istəyir bizdən. Sözün deyilişi ilə yazışı fərqlənir. Təbii ki, tapıltı sözündə ikinci samit b kimi tələffüz olunur. Başqa bir fərq yoxdur, vurğu da son hecə düşür. Sözün deyilişi yazışı fərqlənir, təbii ki, fərqlənir. Bir fərqli məqam var. Vurğusu sonuncu hecəyə düşür, təbii ki. Bunlar cavab deyil, bizdən səhv istəyir. 4 kar samit səs işlənmişdir. 4 kar samit səs var mı? Deməli, t samiti var, p samiti var, bir dənə də t samiti var. 3 dənə kar samit var. Çünki p samitinin biri cingiltili qarşılığı ilə əvəz olunduğuna görə 4 kar samit səs işlənməyib. Cavabımız deməli, yanlış variant C variantıdır. Bir cingiltili samitin kar qarşılığı yoxdur. Təbii ki, L samitinin, yəni bir cingiltili samitin kar qarşılığı. Bəli, kar qarşılığı yoxdur təbii ki, sonor samitdir. Ona görə C variantıdır, yanlış fikir. Hansı fiil sifətdən yaranmışdır? Baxın, sifətdən yaranmışdır deyirsə, diqqət yetirək. Düzəlmək sözünə baxaq. Baxın, düz sözü burada sifətdir. Biz bunun sifət olduğunu bilmək üçün ən rahatı bunun tərkibində işlənən şəkilçini götürüb başqa sözlərdə yoxlaya bilərik. Məsələn, genəlmək, sonra azalmaq, çoxalmaq. Yəni, bu şəkilçini müəyyənləşdiririk ki, adlara qoşulur. Adlara qoşulursa, deməli, bunun kökündəki bu düz sözü də, yəni şəkilçindən əvvəlki düz sözü də feil ola bilməz, ancaq sifət ola bilər. Deməli, feildir söz. Eyni zamanda sifətdən düzəlib A variantıdır. Əzgin sözünə diqqət yetirək. Heç feil deyil. Əzgin sözü feildən yaranmış sifətdir. Deməli, tərsinədir yəni. Bizə feil sifətdən yaranmışdır deyil. Burada da sifət feildən yaranıb.
Vidalaşmaq sözündə vida ismindən vidalaş şəkilçisi vasitəsilə feil yaranıb, yəni isimdən feil yaranıb. Hallanmaq sözündə də hal, hallan, lan şəkilçisi vasitəsilə yaranıb, deməli feil yaranıb, isimdən yaranıb. Doğru cavabımız A variantıdır. Maraqlı suallardan biri budur, diqqət yetirək. Aha, frazoloji birləşmələrin mənalarına görə qruplaşdırın. Mənalarına görə qruplaşdıraq frazoloji birləşmələrin. Burnun ucu göynəmək nə deməkdir? Darıxmaq. Deməli, B variantı olur. Qanı qaralmaq nə deməkdir? Bir keflənmək. Deməli, C variantı olur. Gözü su içməmək nə deməkdir? İnanmamaq deməkdir. A variantı olur. Buna görə elə diqqət etsək. B, C, A. Düzgün yazılmış sözü seçin. Bizdən belə bir sual qoyublar. Yəni, düzgün yazılmış sözü istəyir. Əqrəbə yazılır. Əqrəb A. Burada yadda saxlayaq. Əqrəb sözünü. Qohum əqrəbə, əqrəb. Deməli, bu yanlışdır. Mədhiyyədə 2 dənə y samiti var. Təbii ki, burada y-nin birini yazmayıblar. Rəhimsizdə i saiti olmamalıdır yazılışda. Tələffüzdə var. Farmakologiya düzgün düzgün yazılıb, deməli yazılışı bu şəkildədir. Doğru cavabımız elə farmakologiya olur. Növbəti sualımıza baxaq. Hansı cümlədə tamamlıq nə sualına cavab verir? Hansı cümlədə tamamlıq nə sualına cavab verir? Deməli biz bilməliyik ki, nə sualına cavab verən tamamlıq qeyri-müəyyən təsiri kəldə olur və feili xəbərə bağlı olur. Feili xəbərin yanında işlənir. Kitab rəfi yeni təmir olunub. Burada deməli kitab sözü qeyri-müəyyən yiyəli kaldadır. Yəni tamamlıq olmur. Təmir olunub nə edib? Nə təmir olunub? Kitab mübtədadır. Əhməd onun sözlərini dinlədi. Deməli burada tamamlıq var. Nəyi dinlədi? Onun sözlərini. Bu amma nə sualına cavab verən tamamlıq deyil. Nəyi deyirik? Nəyi? Burada deməli nəyi sual veririk? Onun dedikləri mənə təsir etmədi. Təsir etmədi kimə? Mənə. Burada da mənə sözü kimə sualına cavab verir. Bir də nə təsir etmədi onun dedikləri? Bu da mübtədadır. Yəni, burada da qeyri-müəyyən təsirli kar yoxdur, nə sualına cavab verən tamamlıq yoxdur. Bizim kəndə su çəkdilər. Nə etdilər? Çəkdilər. Nə çəkdilər? Nəyi çəkdilər? Baxın, su sözü burada qeyri-müəyyən təsirli kaldadır. Və nə sualına cavab verir? Cavabımız deməli elə D variantı olur. Növbəti suala baxaq. Hansı cümlədə təyin, tamamlıq, zərfliyin hər üçü işlənib? Cümlələri təhlil etmək lazımdır. İkinci dərəcəli üzvlərin hər üçün işləndiyi cümlə lazımdır. Dünənki hadisə bizi sevindirdi. Nə etdi? Sevindirdi. Nə? Hadisə. Hansı hadisə? Dünənki təyindi. Kimi sevindirdi? Bizi. Bu da tamamlıqdır. Burada deməli zərflik yoxdur. Hava soyuduqca insanlar qalın paltar geyirlər. Nə edirlər? Geyirlər. Kim geyir? İnsanlar. Nə vaxt, nə zaman geyirlər? Hava soyuduqca feili bağlama tərkibindən ifadə olunmuş zərflik var. Nəyi geyirlər? Paltarı. Qeyri-müəyyən təsiri kəldə onun tamamlıqdır. Hansı paltarı geyirlər? Qalın. Bu da təyindir. Deməli, zərflik, təyin, tamamlıq. İşlənmiş cümlə B variantıdır. Məktəbimizdə tədbirimiz var. Var predikativ xəbərdir. Nə var tədbirimiz? Harada məktəbimizdə? Burada da təkcə zərflik işlənib. Yaxşı iş üz ağardar. Nə edər? Ağardar xəbər. Nə? İş. Hansı iş? Yaxşı. Daha doğrusu nə edər? Üz ağardar. Üz ağartmaq, yəni frazoloji birləşmədir. Diqqətsiz oldum. Aha. Deməli, burada cavabımız olur D variantı. Və bu qədər. Sağ olun. İnşallah növbəti imtahanda uğurlar arzulayıram hamınıza.